Salam, gözəl YouTube izləyiciləri. Mən Maksud Mahmudov. 2021-ci ilin yanvarın 1-i sizlərin qarşısındayım. Əziz mənim Azərbaycanlarım, əziz dünya Azərbaycanları, Allah Taala 2021-ci ili ruzulu, bərəkətli, xəstəliyi azarı bezarı, xatanı, şərib, böhtanı sizlərdən uzaq eləsin. Allah Taala hər zaman evimizdə uşaq səsi sevinci eşidilsin. Mən bunu arzulayıram. 2020-ci il kimi deyərdim ki, Azərbaycan tarixində ən ağır olan bir il. Bu qədər şəhidlərimiz, Allah qəni-qəni rəhmət eləsin. Bu qədər koronavirusdan dünyasını dəyişən oldu. Allah qəni-qəni rəhmət eləsin. Cəmi dünyadan keçənlər Allah rəhmət eləsin. Bir də elə il olmasın. Mənim bugünkü çıxışım, əzizlər, mən həmişə özümə söz vermişdim ki, son vaxtda bir də şovbizdən işim olmayacağım. Bir iki yaxşısından uzaq. Bu fahişə yığmağı fahişə düzələn deyil də. Ha bunlara tənqid təqqir elə. Bu şortu köpək uşağı, soska köpək uşağı düzələn deyil də. Belə bir müğənniş vallahi onu tanımırdım. Şəbnəm Tozdu. Toz xalqına qurban olum. Mərd xalqlı. Onlar ki bu sərhəd zonasında erməni ilə neçə illərdir dayanıb, qanları canlarına bahasına bir addım dala çəkmirlər. Mən onların qabağında baş əyirəm. Şəbnəm Tozdu. Adından toz sözünü götür. Çikləndirmə o toz sözünü. Sənə Şəbnəm ya xoruzdu, ya petuxlu, nufaşəli daha yaxşı olar. Sənə bu yaraşır. Əzizlər, deyəcəksiniz ki, Maksud yenə bu yaşında söyüşlə danışdı. İndi mən, yəni, siz iki video göstərəcəm. Baxandan sonra özünüz deyərsiniz ki, bu fahişədir ya fahişədir. Şəbnəm xoruzdu. Şərəfsizin qızı şərəfsiz. Birincisi, əgər hərbiçilərə aid mahnı oxuyursansa, Türkiyə Azərbaycandır. Gözəl mahnıdır. Doğrudan da gözəl mahnıdır. Bunu danmaq olmaz. Gözəl mahnıdır. Soska. Qalinvaginin yanında vətənpərvər mahnı oxuyurlar. Oxuyaydın bir şəhid ailəsində, oxuyaydın klip çəkəydin. Bir qazinin yanında, hərbi qospitalda gedib orada yalandan ilkini Qalinvagini qoyursan, cırıq. Üzr istəyirəm bütün izləyicilərdən, çünki dalı pis gəlir videonun. Soska qızı Soska, saunalarda, maşınların dal sideniyasında, bağların hovuzlarında, həclərin qucağında oturan Soska. İkinci video yeri var. Onda görəcəklər bu söyüşlər hələn bu azdır sənə. Qeyrətsiz köpə oğlum qızı. Tutaq ki, sən vətənpərvər mahnı oxuyursan. Gözəl. Soskalığı göstərirsən. Buradan başlayardın. Qalinvagini qoymayardın. Qoymazdın Qalinvagini də. Hə? Şəbnəm xorusdu. Yalan deyir, hə? Kişilər var ki, 93-cü ildə qızları məktəbi, halal qızları məktəbi qutaranda Qalinvagini alıb bağışlayıblar. Sən hansı hacının şeyinin başında oturub Qalinvagini sürürsənsə, bu o demək deyil ki, sən qeyrətcil, namuslu bir, sənə xanım yox, bir soskasan, səni tanıyan tanıyır. Şəbnəm xorusdu. Hər əviz mod salmışsınız da, yenə deyirəm, saunalarda, basenlərdə, maşının dal sideniyalarında, mən nə bilim, Rusiya gedib, Rusiyada toy elədiyinizin qaldırdığınız otellərdə yüz oyunlardan çıxıb, hərbini, paltarını giyinləyib, ləkələməyin hərbi paltarını, şərəfsizlər. İndi keçək Şəbnəm xoruzlu və fahişəli. Mod salıb da, məktəb direktoru burasında iki dənə Azərbaycan bayrağını qoydu. Özü də denray zeyni eləyib ki, Azərbaycan üstündə tort kəsirdi. Sən də deyəsən, mod salmışsan, 2020-ci il 30 dekabr Moskvada il yola salırsan. Köhnə elin. O Moskvada o restorana yığışan Azərbaycanlılar var ya. Şərəfsizlər. Bu qədər iş onda da öyle Kamil Zeynalıya pul göndərdiniz ki, hə, kömək eləyin. Sağ olun, onu elədiniz. Amma siz şərəfsizsiniz ki, bizim şəhidlərimizin hələ 40-ları çıxmayıb, çoxunun.
Onların analarının, onların həyat yoldaşlarının, onların bazılarının gözün yaşı qurumayıb. Onların həyat yoldaşlarının bugünkü gün pastelleri soyuqdur. Onlar yuxuya gedmirlər, fikirləşirlər ancaq öz şəhid əllərini. Siz amma Stones'ı şampans qaraq vurub köhnəli yola verirsiniz. Səhv danışıram. Gəlin o videonu da qoyaq da. Bu Şəbnəm Faşəlinin hərbi formada Qarabağın da adını çəkir. Belə Qarabağın qayğısına qalansansa şortu, dişovka, divar dibinə deyərdim indi nəsə eləyən. Həm də üzr istəyirəm. Qarabağın bayramı ayın 10-u idi. Gedib 13-ü, 14-ü, 15-i verəydin də. Niyə ayın 30-da saldın? Bəlkə maksud yalan deyir. Buyurun. Əzizlər, indi səsi gələcək. Sponsor şampanskaya baxın. Moskvada bu. Tarixə baxın. 30-12-2020. Sponsor şampanskaya baxın. Araqlara baxın. Şortu qızı şortu. Nə var nə var ki birdən təqdirə gələrsiz deyə yalandan Qarabağ şı. A verirdin də ayın 10-u idi də. Şey Qarabağın azad olması parad oldu. Gedib 12-si 13-si eləyirdin Moskvada. Və ya Stonsa şampanslar araqlar niyə düzülürlər? Hə? Səhv danışıram. Səni Bakıdan Moskvaya kömürlükdən bıraxan o götverən kömürlük işçisi o oğraş hərbiçi var. Bir dənə Azərbaycanda gedə bilmir. Deyir, yox, Rus vətəndaşı olmalısın. Eləcə də gedib Rəşidə kimin qucağında oturacaqsan, səni Bakıya göndərəcək. Bir dənə Azərbaycanlı aylarla sərhəddən bura keçə bilmir. Deyir, yox, karantindir, koronavirusdur, olmaz. Səni kimi fahişələrə, səni kimi soskalara, səni kimi saunalarda çalıb oxuyanlara, amma tez Azərbaycandan o yana da gedirlər, bu yana da gəlirlər. Əziz mənim Azərbaycan xalqım, əziz analar, əziz bacılar, hamınızdan üzr istəyirəm. Belələrinə bu dağızdır. Şəhidlərimizin çoxunun 40 ələm qutarmayıb. Hansı konsertdən danışa bilərik biz? Hansından? Deyin də, yoxsa Xocalını almışıq, Xankəndini almışıq, Xocavəndi almışıq biz, Ağdərəni almışıq konsert veririk. Hansından? Şəbnəm Faşəli, bundan sonra Tovuz adına ləkə götürməklə. Mənim sözüm bu. Sağ olun, əzizləyicilər.